Məzunlar evində olan uşaqların həyatı ilə bağlı film istəyərdim. Nəyə görə, səbəbini deyim. Hansısa uşağın atasız, anasız böyüməyi, yəni heç də yaxşı qarşılanmır. Hansısa valideyn öz həyatının səhvini deyim. Elə bir gəlir şəraitə düşür ki, olur uşaq, uşağı istəmir deyim. Gətirir, qoyur internetə, onun gələcəyini düşünmür. Bizi kimi uşaqlar da düşünürük, biz niyə bura atılmışıq, səbəb nədir? Əgər məni istəmirdinsə, niyə dünyaya gətirirdin? Və istəyirdinsə, mənim günahım nə idi ki, mən atasız, anasız, atana himayəsindən, navazişindən məhrum olum. Səbəblərini, bunların yəni maraqlanmaqlarını çox istəyərdim, filmlər olsun bu barədə. Həm də ki, internetdə demirəm, pis baxılıb bizə, pis baxılmayıb. Dövlət hər bir qayğı ilə bizə baxıb, yardımcı olub, təhsilimizdə, evimizin alınmasında, məsəl üçün, birimizin, əynimizin, başımızın düzəlməsində hər bir şeyimizi təmin edir. Amma nə qədər təmin etsə, bir uşağın anaya, ataya böyük ehtiyacı var. Kəlb ki, mənim də atam anam olardı, qolu qıç olmazdı, amma mən ona günü bugünə qədər saxlayardım yanımda. Heç ailə də qurmazdım. Maalesef ki, heç xəbərləri yoxdur, haradayım, nəyəm, nəyəm. Heç elə valideynində axtarmağı, yəni özümə borc bilmirəm. Çünki bu yaşa qədər, 31 yaşıma qədər o məni axtarmayıbsa, mən onu hansı səbəbə axtarım? Dövlət məni böyüdüb. Mən dövlətimi axtarıb, dövlətimə güvənirəm. Göydə də Allahıma güvənirəm. Bugün özüm də anayam. Ana, yəni o deməkdir ki, ana ürəyi, dağ ürəyi. Yəni, ata çörək ağacıdır, ana evladının gələcəyini düşünən, təhsilini verən, nazı ilə oynayan, nəvaziş göstərən. Yəni, bu həyatı mən ürək artıq özüm yaşayıram. Mən düşünürəm ki, mənim valideynim necə ana olub ki, necə ürək gəlib ki, 9 ay bətinində gəzdirir. Dünyaya hansı zülümlərdən keçir, evlad dünyaya gətirir, sonra onu özündən məhrum edir. Bu nə dərəcədə doğrudur? Yəni, bu haqqında istəyərdim bir film olsun. Salam, təşəkkür, siz yaxşı olun. Bir tanışım var, dostum, sağ olsun, onunla danışdım. Dedi, belə bir proyekt var, gələrsən, dedim, problem deyil, arzumdur, reallığa oladı. Alkiyeva güldü, Akif qızı. 1989-cu ildə doğulmuşam, 06-01-də. Hal-hazırda Bakı şəhərində yaşayıram. Masazır qəsəbəsi, məzunlar binası. Boyum 1.67, çəkim 41 kilodur. Saçlarımın rəngi qaradır, gözlərim qaradır. Özüm də gördüyünüz kimi, yəni heç bir yerimdə əyriliyi yoxdur, gözəl xanım. Ən çox qorxudan hadisə, maşın qəzasına düşmüşəm, çox dəhşət dərəcədə qorxmuşam. Evə çatdığım zaman cəftə suyu yaxalayıb içmişəm, korona virusu hara, cəftə suyu içib koronaya düşməyərə. Allah sevib ki, düşməmişəm. Sevindirən hadisədə 16 yaşımda dönərxanada işləmişəm. İlk maaşıma fənər almışdım, indiki pulundan 55 manat. Hər ona baxanda sevindirəm ki, bu mənim ilk maaşımın hədiyəsidir. Yəni, özüm-özümə hədiyə etmişdim ilk maaşımda. Ailə qurmağım. Deyirdim, ailəmə yetimi görürsə, mən kimdənsə alacaq. Halbuki ailə qurdum, ondan da 4 evladım var. Heyvanlarla çox gözəldirəm, iti pişi, meymunu sevirəm, it pişi saxlamışam, meymunla da ki, bir tanışın evində var idi, onunla gedirdim, ara sıra oynayardım. İtlə, yəni, demək olar ki, 24 saatimin 7-8-9 saatini itlə gəzirdirdim, anı götürürdüm şəhərdə gəzirdim ona. Belə ev iti olmayıb, küçək iti olub, mən onu ev iti eləmişəm özüm üçün. Yəni, çimizdirirdim, yemək yedizdirirdim, özümdən çox ona qulluq eləyirdim. Yarpaq donması, kələm donması içməcəm. Xaş. Vay, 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 vay. Onu necə illər hələ mənə çatmır. Hörmətsizlik etməzdim, çəkərdim önümə. Bir ki, çörək belə batırardım, baxardım ki, görür. İyi gördü, bitdi. Ciyavətsini çəkərdim qırağa, nə ruhu inciyədi, nə də bir ürəyində qara qalardı ki, mənim gəlinim bu yeməyi yemədi. Sadəcə belə düşünərdi ki, onsuz da azı yəndi. Uşaqlıqdan xəstəsi olmuşam, yəni sevmişəm bu sənədi. Amma arzuma çata bilməmişəm. Musiqini də çox sevirəm. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, yar gələndə toz olmasın. Üzr istəyirəm, yadımdan çıxdı həyəcanla. Mənzun evində olan uşaqların həyatı ilə bağlı film çəkilməyini çox istəyərdim. Çünki özüm də orada bilmişəm. Ən çox sevdiyim kino Bəxt Üzüyü olub, ondan sonra Qaynana filmi
aktrisalardan da Afaq Bəşir qızını çox sevmişəm. Yəni bütün filmlərinə də baxırdıq. Biz də internetdə hər bazar günü onun yəni filmlərini qoyurdular, baxırdıq. Əslində qəhrəmancasına filmə çəkilmək istəyərdim. Yəni hərbi, yəni arzum olub ki, hərbi geyimində elə bir film olsun ki, mən qəhrəmancasına həlak oluram. Yəni tək öz ayağım üstə durmağım, özüm özümə güvənimin böyük olmağı, yəni öz qarşıma bir məqsəd qoyuramsa, ona çatmağa nail oluram. Çətin də olsa nail oluram. Heç kimə bu həyatda güvənim yoxdur. Bir Allaha, bir özümə inanıram. Güvənəcəyim insanım da yoxdur. İlan. Eşitdiyimə görə su içəndə ilan insana dəymir. Həmən sumkamda həmişə su olur. Su götürüb içərdim ki, o ilan uzaqlaşsın məndən. Belə özümü təşvişə salmazdım. Kitab oxuyuram, yəni bir o qədər vaxtım, zamanım olmur, yalan nə deyim. Yəni olur ara sıra əlimə keçəndə oxuyuram. Axırıncı oxuduğum kitab Həyat Sən Nə Qəribəsən kitabı var. Qızım məktəb 6-cı sinifdə oxuyur. Yəni qızım gətirmişdi və müəllimə vermişdi. Uşaq yəni kitab oxuyan sevir kitab oxumağa. Oradan bir iki cümlə oxumuşdum. Yəni onlardan da danışa bilərəm. Yəni atanın, ananın uşağa qarşı hörmətindən, qayğısından, sayğısından. Orada bir epizod var idi ki, bir gün bir valideyn olur, çox kasıb ailə olur. Bilmir, ata gedib çörək pulu dalınca fəhləlik eləyir. Ana isə evdə iki qıçından şikəst olur, məhrum olur. Uşağın da haradasa 7-6 yaşı, yazılana görə 7-6 yaşı olur. Ana uşağına başa salır, xəmir yoğurmaq lazımdır. Uşaq deyir, ana necə eləyim? Deyir ki, birinci çöldən suyu gətir, sonra unu ələ. Uşaq nə qədər çalışsa da unu ələyə bilmir. Ana iməkləyə gəlir, qıçları olmur. İməkləyə gəlir, əbar əllərini belə qoya-qoya. Gəlir, çatır, ununu özü yoğurur. Uşağını başa salır ki, oğlan uşaq olur. Bunu belə elə. Oğlan uşaq onun qəşəncinə örgədəndən sonra bişirir çörəyi. Evə atası gəlib daxil olanda deyir, nə qəşə evdən çörək iyi gəlir. Deyir, hə, bu çörəyi sənin bugünkü evladın bişirib. Ata çox sevinir ki, mənim yəni belə düşüncəli evladım var. Ana istəyirdi ki, evladı yaxşı düşüncəli olsun. Yəni, evladını səhvəsə gətirirdi, fərhləndirirdi. Və o evlad da həmişə anasının nazı ilə oynamağa başlayır. Yəni, böyüsə də atasını anasını atmır. Elə atası anası verdiyi qayğını, təhsilini davam elətdirir. Həm institutu oxuyur, həm də gedir, oğlu da fərhləlik eləyir. Onunla öz ləvazimatlarını, məktəb ehtiyatlarını öz işlədiyi qazancı ilə təmin edir. Burada hər kəsə öz təşəkkürümü bildirirəm. Kollektivə də çox sağ olun deyirəm. Bugün çəkiliş elədi, haqqınızı halal edin. İstədiyim şeyə nail oldum. Min şükür Allahına razıyam. Bir də istəyərdim ki, Azərbaycanda yəni internet uşaqları barədə yəni yüksək səviyyədə bir film çəkilsin. Hələlik.